Ölkələrin inkişafını təmin edən ən mühüm amillərdən biri də dövlətlə cəmiyyət arasındakı münasibətlərin yaxşı qurulmasıdır. Hökumətin həyata keçirdiyi islahatlara ictimai dəstəyin göstərilməsi vahid məqsədə çatmaq üçün olduqca əhəmiyyətlidir. Bu fikirləri qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin icraçı direktoru Acun Əliyeva qeyri-hökumət təşkilatları dövlət əməkdaşlığında yeni çağırışlar, ictimai nəzarət mexanizmlərinin gücləndirilməsi adlı sonuncu Respublika Zona konfransında səsləndirdi. Prezident Administrasiyasının qeyri-hökumət təşkilatları ilə iş və kommunikasiya şöbəsinin sektor müdürü Vüsal Quliyev isə dövlət və cəmiyyət həyatında qeyri-hökumət təşkilatlarının rolundan danışdı. O bildirdi ki, qeyri-hökumət təşkilatları və ictimai şuralar öz fəaliyyətlərində dönüş yaratmalı, qarşıya çıxan çatışmazlıqların aradan qaldırılmasında dövlət orqanlarının fəaliyyətinə dəstək göstərməlidirlər. Vüsal Quliyev onu da vurguladı ki, qərarların qəbulunda ictimai rəyin, vətəndaş maraqlarının nəzərə alınmasında şəffaflıq, hesabatlılığın təmin edilməsində qeyri-hökumət təşkilatlarının üzərinə böyük məsuliyyət düşür. Təqribən bir aya yaxındır ki, müxtəlif regionlarda qeyri-hökumət təşkilatlarla dövlət qurumları arasında münasibətlərin yeni formatda, eyni zamanda da ictimai nəzarət mexanizminə təkmilləşdirilməsini yeni formatda müzakirəyə çıxartmışıq. Artıq 8 regionda belə bir müzakirələr keçirilir. Bugün artıq yekun Bakı şəhərində ictimai müzakirə keçirilir. Burada təqribən 100-dən çox qeyri-hökumət təşkilatı, eyni zamanda da 200-dən çox ictimai şura üzvü iştirak edir. Digər çıxışçılar bildirdilər ki, zona toplantısı qeyri-hökumət təşkilatları nümayəndələri, ictimai şuraların üzvləri və dövlət qurumları üçün faydalı olacaq. Bu sahənin daha da təkmilləşməsinə töhfə verəcək. Çıxışlardan sonra iştirakçıların təklifləri dinlənildi, suallar cavablandırıldı. Sabir Bilalov, Bağır Kərimov, ASTV Xəbər.